Dünyanın en meşhur çimərliklərindən biri olan Miami Beach. Bəli, Miami Beach'e gelmişim ki, sizlere bu çimərlik hakkında en maraqlı məlumatları çatdırım. Gəlin başlayaq. Miami Beach, Miami şəhərindən şərqdə yerləşən və şimaldan cənuba doğru 12 kilometr uzanan adada yerləşir. Şəhər qərbdən Biscayne körfəzi, şərqdən isə Atlantik okeanı ilə əhatə olunub. Miami şəhərindən Miami Beach'e 2 dənə əsas yol var. Yol boyu isə bir neçə ada görəcəksiniz. Bu adalarda bir çox məşhur insanların iqamətgahları yerləşir. Miami Beach'e hər il 13 milyondan çox turist gəlir. Turistləri bura cəlb edən isə şəhərin məşhur çimərlikləri, o cümlədən bar, restoran və gecə klubları ilə dolu olan gecə həyatıdır. Miami Beach'i 3 hissəyə ayırmaq olar. Nisbətən sakit və əsasən yerlilərin yaşadığı North Beach və ya Şimal çimərliyi, turistlərin axışdığı səsküylü və ən məşhur ərazi olan South Beach və ya Cənub çimərliyi və bu iki ərazi arasında yerləşən və ikisinin qarışığı olan Mid Beach. Mən də Miami Beach-dəki vaxtımın böyük hissəsini South Beach-də keçirdim ki, burada baş verənləri sizə göstərə bilim. Çimərli ilə və gecə həyatı ilə tanış olmazdan əvvəl bəzi ümumi faktları qeyd edim. Miami Beach özünün idarə etmə sisteminə malik olan müstəqil şəhərdir və Miami şəhərinə tabe deyil. Buranın yerli əhalisi təxminən 82 mindir. Əhalinin 55% üçün ana dil İspan dilidir. İngilis dili isə ikinci yerdədir, yalnız 33%. Miami Beach də Miami kimi tropik iqlimə malikdir. Burada yay isti və yağışlı, qış isə ilıq və quru keçir. Ona görə turizm üçün çox əlverişli bir yerdir. İndi isə gəlin South Beach ilə tanış olaq. South Beach Miami Beach-də əsası qoyulmuş ilk ərazidir. Fərqi yoxdur gecə, gündüz. South Beach-də yüzlərlə gecə klubu, restoran, butik mağazalar və otellər fəaliyyətdədir. Təbii ki, ilk öncə gəlin çimərliyi ilə tanış olaq. 4 kilometrə qədər uzanan çimərlikdə suyun temperaturu il boyu isti olur. Qışda təxminən 24 dərəcə, yayda isə 30 dərəcə. Gəlin çimərlik boyu bir qədər gəzək. Burada diqqəti cəlb edən rəngarəng xilas etmə stendləridir. Çimərlikdə bütün lazım olan avadanlığı həm özünüzlə gətirə bilərsiniz, həm də burada kirayə edə bilərsiniz. Misal üçün, şızlon kirayəsi bütün gün üçün 20 dollardır. Çimərlikdən 100 metrli məsafədə isə ictimaiyyət üçün nəzərdə tutulmuş bir sıra fəaliyyət növləri var. Muscle Beach adlı ərazidə idman etmək üçün hər cür şərait yaradılıb və hər şey pulsuzdur. Ürəyinizdən dostlarla bərabər voleybol oynamaq keçirsə, heç bir problem yoxdur. Buradakı kortlardan istifadə edə bilərsiniz. Rahatlıq üçün ictimai duşlar da nəzərdə tutulub. İstəsəniz burada velosiped və ya skuter də icarəyə götürə bilərsiniz. Velosiped kirayəsinin bir saatı 5 dollardır. Bütün günlük kirayə isə 24 dollardır. Rəqs etməyi sevənlər də burada özünü tənha hiss etməyəcək. Sahilə ən yaxın küçə məşhur Ocean Drive küçəsidir. Küçə boyu otellər, restoranlar və barlar fəaliyyətdədir. Bu küçədə müxtəlif Hollywood filmləri və TV proqramlar da çəkilib. Misal üçün, Al Pacino'nun baş rolda çəkildiyi Scarface filmini bəlkə də görmüşsünüz. Gəlin Ocean Drive boyu bir az gəzişək.
Axşam vaxtı isə gördüyünüz bu ərazilər zəngin gecə həyatının mərkəzinə çevrilir. Lakin bu haqda bir qədər sonra. Biraz gəzdikdən sonra Espanyola Way adlı əraziyə getdik. Piyadalar üçün nəzərdə tutulmuş bu küçədə çoxlu sayda restoran var. Biz de restoranlardan birinde nar yemeği yedik. 2 adamlık yemek ve bir badə şərab bize 97 dolara başa geldi. İndi isə gəlin Miami'nin zəngin gecə həyatı ilə bir qədər yaxından tanış olaq. Gecə klubları və barlar əsasən sahildəki Ocean Drive-da və ona paralel küçələrdə yerləşir. Burada mega klublardan sakit kokteyl barlara qədər nə istəsən tapa bilərsən. Qiymətlərə gəldikdə onu deyim ki, qiymətlər ucuz deyil. İlk öncə Kuba restoranlarından birində şam yeməyi yedik. 2 adamlıq yemək və bir şərab badəsi bizə 89 dolara başa gəldi. Sonra yerli barlardan birinə gedib kokteyllərdən birinin dadına baxdıq. Bu kokteyl bizə 34 dolara başa gəldi. Nəzərə almaq lazımdır ki, bütün qiymətlərə 20% çay pulu da daxildir. Gecənin sonunda isə qərarı aldıq ki, klublardan birinə gedək və görək ortam necədir. Növbədə 5-10 dəqiqə gözlədikdən sonra kluba daxil olduq. Giriş 20 dollar idi. Klubda vaxtımızı yaxşı keçirdik, həm rəqs etdik, həm də performanslara baxdıq. Yekunlaşdıraraq bütün xərcləri cəmləsək, gecə 2 adama 176 dolara başa gəldi. Fikrimcə az pul deyil. Miami Beach-in gecə həyatı haqqında isə bu qədər. Miami Beach haqqında videonun sonuna gəlib çatdıq. Miami Beach-in nəyə görə dünyanın ən məşhur turizm məkanlarından biri olduğunu öz gözlərinizlə gördünüz. İl boyu əlverişli hava, isti çimərli, ağappaq qum və kifayət qədər canlı gecə həyatı. Ümid edirəm ki, xoşunuza gəldi. Bəlkə də bəziləriniz bura səyahət etmək qərarına gəldiniz. Hər hansı bir sualınız olsa, çəkinmədən müraciət edə bilərsiniz. Yeni macəralarda görüşənə dək. Hələlik.